Axşamınız xeyir olsun. Efirdə Region Xəbərlərdə studiyada Əfsanə Mehdivad. Əvvəlcə anonslarla tanış olaq, daha sonra ətraflı. Azərbaycanın mədəniyyət paytaxtı Şuşada 5-ci Xarı Bülbül Beynəlxalq Folklor Festivalı başladı. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva festivalın açılışında iştirak etdilər. Kəlbəcərdə mövqelərimiz yenidən atəşə tutuldu. Müdafiə Nazirliyi açıqlama yaydı. Qarabağ atları Windsor Kral atçılıq şousunda Londonda keçiriləcək tədbirdə Azərbaycan Odlar Yurdlu adlı xüsusi proqramla çıxış eləyəcək. İpək qurdu toxumlarının kümçülərə paylanılması başa çatdı. Qaxdan xəbər verəcəyik. Bugün Beynəlxalq Tibbacılar Günüdür. Əlamətdar gündə Bərdədən reportajımız var. İndi isə daha ətraflı. Bugün Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində 5-ci Xarı Bülbül Beynəlxalq Folklor Festivalı başlayıb. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva festivalın açılışında iştirak ediblər. Azərbaycan musiqisinin beşiyi, Şərqin Konservatoriyası adlanan 270 illik tarixə malik Şuşa bugün daha bir əzəmətli və sevinçli gününü yaşayır. İşğaldan azad olunduqdan sonra Şuşa artıq ikinci dəfədir Xarı Bülbül Musiqi Festivalına ev sahibliyi edir. Həm də Şuşa ilində. Xarı Bülbül Musiqi Festivalı ilk dəfə 1989-cu ilin mayında Şuşada, Cıdır düzündə keçirilib. Həmin il festival Ağdam rayonunun Abdal Gülablı kəndindən başlayaraq Şuşada davam edib və Ağdamda yekun konsertlə başa çatıb. İşğal dövründə erməni vandalları bütün Qarabağda olduğu kimi Şuşada da maddi mədəniyyət nümunələrimizin izlərini silməyə, tarixi saxtalaşdırmağa çalışsa da bu mümkün olmadı. Qarabağ, Şuşa öz ruhunu qorudu və bugün həyata keçirilən nəhəng bərpa yenidən qurma işləri, Şuşanın qısa zamanda öz tarixi simasına qaytarılması üçün atılan addımlar Azərbaycan dövlətinin gücünü, iradəsini və bu torpaqların əslində kimə məxsus olduğunu təsdiq edən növbəti faktlardır. Bu layihələr infrastrukturun, tarixi və mədəni abidələrin bərpası ilə yanaşı, tarixi torpaqlarımızda illərdir keçirilməyən mədəni tədbirlərimizin, ənənələrimizin qayıdışını əhatə edir. 2021-ci ilin may ayında 30 illik fasilədən sonra Xarı Bülbül Festivalı da öz evinə qayıtdı. Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Cıdır düzündə 4-cü festival keçirildi. Beləliklə, mədəniyyət paytaxtımızın tarixi simasının bərpası yönündə nəhəng layihələr qələbə və sülh əhval-ruhiyyəsində və Azərbaycan muğamı, Azərbaycan musiqisinin sədaları altında davam edir. 5-ci Beynəlxalq Xarı Bülbül Festivalı artıq başlayıb. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva festivalda iştirak edirlər. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Şuşa şəhərinin 270 illiyi ilə əlaqədar Prezident İlham Əliyevin sərəncamı ilə elan olunan Şuşa ilində keçirilən 5-ci Xarı Bülbül Beynəlxalq Folklor Festivalı Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi və Şuşa Şəhəri Dövlət Qorxu tərəfindən təşkil olunub. Mən minnətdaram Azərbaycan dövlətinə, Azərbaycan ordusuna, Ali Baş Komandanımıza. Valla böyük xoşbəxtlikdir. Bu ənəniyyə çevrilir və mən inanıram ki, və bilirəm ki, 3-cü, 5-ci, 50-ci, 100-ci, indi 100-cündə bəlkə olmayacağım yubiley olanda, amma 50-də heç olmasa olmaq istəyirəm. Bu ucalıqdan bütün dünyaya Azərbaycanın mədəniyyəti çatdırılır ki, hamı bilsin ki, burada nə mədəniyyət olubdur, kimlər olubdur burada və indi də hamı dünyadan bura baxırlar, bu Şuşaya baxırlar. Heydər Əliyev bir-bir şəhərlərin, kəndlərin, qəsəbələrin adını çəkərək dedi, biz bura qayıdacaq. Və belə də oldu, onun uzaq görənliyi, onun dahiliyi,
onun siyasetçi olarak bunların hamısını planlaştırmıştı ve ne hoşbaxt necə deyirlər, hayatı var bizim prezidentimizi ki atasının nəsiyyətini həyata keçirdi. 5-ci dəfə Qarabağ torpağında Şuşada Qarı Bülbül festivali keçirilir. Bu festival yaşayacak. Mən çox şadam, xoşbaxtam ki, ha vaxtsa bu başladığımız iş indi də davam edir. Mayın 14-nə dək davam edəcək Sayza 5-ci festivalda xarici ölkələrdən müxtəlif folklor üsublarında çıxış edən musiqiçilər, rəqs kollektivləri, həmçinin Azərbaycanın müxtəlif regionlarından folklor kollektivləri iştirak edirlər. Şuşadan musiqi sədaları gəlsə də təəssüf ki, Kəlbəcərdə silah səsləri eşidilib. Müdafiə Nazirliyinin məlumatına görə ötən gün axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhədinin Basarkeçə rayonunun Əzizli və Yuxarı Şorca yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrindən Kəlbəcər rayonunun Yuxarı Ayrım və Zəylik yaşayış məntəqələri istiqamətində yerləşən ordumuzun mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusu 44 günlük müharibədə də xalqın yarasına məlhəm olmağı bacardı. Ordumuzun yarasındasa tibb işçilərimiz məlhəm oldu. Tibb işçisi olmağın nə qədər çətin oldu, peşə olduğunu müharibə bir daha göstərdi hər birimizə. Əbəs yerə tibb işçisindən danışmadıq. Bugün Beynəlxalq Tibb Bacıları günüdür. Günün tarixinə nəzər salanda 1974-cü il mayın 12-sindən qeyd olunduğunu görürük. Əlamətdar gün Kırım müharibəsi zamanı ilk dəfə şəfqət bacısı xidmətini təşkil edən məşhur İngiliz Florence Nightingale'in doğum günü şərəfinə təşkil edilib. Doğrudan da həkimlər gecə gündüz yorulmadan o ağır şəraitdə, çətin şəraitdə öz həyatını risk altına ataraq yaralılara qulluq edirdilər və şəhərlərimizin sayının o qədər də böyük olmamasının səbəblərindən biri də məhz həkimlərdir. Çünki müharibə başlanan kimi əmrlərimdən birincisi bəlkə ondan ibarət idi ki, yaralılara ən yüksək xidmət göstərilməlidir. Bəli, vətən müharibəsində hər kəs öz cəbhəsinin əsgəri oldu. Axalatlılar da öz cəbhələrində döyüşdülər. Yaralananların həyatını xilas etməklə, onların sağlamlığının keşiyində durmaqla. Həm də bu missiyanın öhdəsindən layiqincə gəldilər. Vətən müharibəsində həm mülki əhali, həm həkimlər ordu ilə paralel, eyni zamanda onlar da öz işlərində qələbə çaldılar. Çünki vaxtında göstərilən tibbi yardımın nəticəsi olaraq saysız hesabsız demək olar ki, əskərlərimiz həyatda qaldı. Beynəlxalq Tibb Bacısı günü münasibəti ilə təbrik edib, həm söhbət olduğumuz axalatlıların hamısı vətən müharibəsindəki xidmətlərindən qürurla danışdılar. Onlar nəinki müharibə bölgəsində, həm də cəbhədən kənar ərazilərdə terror qurbanı olan yaralılarımıza xidmət edirdilər. Eyni vaxtda onlarla yaralı gələ bilirdi və o şeylər bizi düşünmürdük ki, hansı şəraitdəyik, nətəyik, dincələ bilirikmi, normal qidalana bilirikmi, o şeyləri düşünmədən xidmətimizi göstərirdik. Hamıdan qürur, həmrəlik, vətənpərvərlik yağırdı və biz balaca xidmət göstərməklə belə onunla da hamı fəxr edirik. Əlbəttə, nəticənin müsbət olmasında həkimlərin sağ əli hesab edilən tibb bacılarının da əməyi danılmazdı. Döyüşçülərimizin yarasına ilk məlhəm qoyan da onlar olub. Tibb bacıları yaralı əskərlərə ana qayğısı, bacı nəvazişi də göstəriblər. İşləmək çox çətin idi orada işləmək. Qadın deyildik biz artıq orada döyüşçü kimi döyüşürdük. Elə bir yəni bu amal uğrunda. Orada iştirak edən qızların hamısı yalnız və yalnız fəxr elədik. Çünki bir tibb işçisi olaraq nə yaxşı tibb işçisi olduq, nə yaxşı orada kiməsə köməyimiz dəydi. Qadın olduğumuzu o dəqiqələrdə biz unudurduq. Kiməsə əgər hansısa bir yaralıya su verdimsə, hansısa bir yaralını sarıya, yarasını sarıya bildimsə və yaxud da hansısa bir inyeksiyonu tətbiq elədimsə, onun həyatını xilas eləmək üçün. Bu mənim üçün çox önəmli idi. Yəni ona görə də ona görə də özümü xoşbəxt hiss eləyirəm. Tibb işçilərinin bir çoxu vətən müharibəsində döyüşçülərlə çiyin-çiyinə ön cəbhədə addımladılar.
Güllü altında yaralılarımıza tibbi yardım göstərib təxliyəsini təşkil edirdilər. Bəli, digər peşə sahibləri kimi tibb işçiləri də öz cəbhəsinin qalibi oldular. Sağlamlığımızın keşiyində duran bütün tibb işçiləri, xüsusilə tibb bacıları. Gününüz mübarək. Elnur Tofiq, Elmin İsfəndiyarov, Ədiqə Mustafayeva, Səkinə Hacıyeva, ASTV Xəbər. Bütün tibb işçilərinin peşə bayramını təbrik edirik. Amma təəssüflər olsun ki, savaşda bəzən elə yaralar olur ki, nə təbabət, nə də tibb işçisi olmaq o yarıya məlhəm olur. Müharibədə bu yaralardan həyatını itirənlərə isə şəhid deyilir. İndi sizə o şəhidlərdən birindən, Kiçik Gizir Əli Zamin Ramazanlıdan danışacaq. Artıq 2 ildir ki, doğum günü şəhadət zirvəsində qeyd edilir. Əli Zamin Bərdədə dünyaya göz açmışdı. O, Xocalıdan olan məcburi köçkün valideynlərinin vətən sevdası ilə böyüyüb, sevmişdi görmədiyi Qarabağı. Elə düşmənə nifrəti də onlardan öyrənmişdi. Hərbi xidmətdən geri dönməyib orduda qalır ki, düşmənə yerini bildirsin. Kiçik Gizir Əli Zamin Ramazanlı vətən müharibəsinə ilk gündən qoşulur. Ailəsi onun döyüşdə olduğunu şəhid xəbəri gələndən sonra bilir. Atası da 1-ci Qarabağ savaşının iştirakçısı olub. Sərhəd qoşunlarında qulluq eləyib, götürəndə vətən sərhəddən başlayır. Vətənin sərhədi yoxdursa, vətən deyil, vətən sayılmır. Mən oğlumla fəxr eləyirəm. Əli Zamin müharibənin 12-ci günü oktyabr ayının 9-unda Hadrut uğrunda gedən qızğın döyüşlərdə 20 yaşında görmədiyi Qarabağda əbədiyyətə qovuşur. Onun nəşi oktyabrın 16-sı ailəsinin müvəqqəti məskunlaşdığı Bərdənin Şirvanlı kənd qəbristanlığında torpağa tapşırılıb. Övlad itkisi ağır olsa da, vətən sevgisi bütün acılara məlhəmdir. Anası Adilə xanım deyir ki, Əli Zamin evin tək oğlanıydı. Amma başqa oğlum olsaydı, onu da vətənə qurban verərdim. Bugün mənim üçün danışmaq, bəyək deyim, çox ağırdır, amma çox da qürurludur. Əli Zamini bugün necə təbrik eləyərəm? Əli Zamin, 20 yaşında 30 il həsrəti, torpağın həsrəti çəkdiyimiz torpağımızın son qoyduğun üçün, canını fəda etdiyin üçün, xalqın üçün, ana-bacın üçün ən birinci torpağı fikirləşdi Əli Zamin. Əli Zaminin əbədi uyuduğu cənnətində, mövludunda Əli Zaminimin 2 yaşı mübarək. Şəhid bacısı olmaq mənə o hissi, o gözəlliyi, o qürur vericiliyi, o başı dik durmağı heç cür kəlmələrlə anlada bilmərəm. Kiçik Gizir Əli Zamin Ramazanlının xidmətləri dövlət tərəfindən də yüksək qiymətləndirilib. Prezidentin sərəncamları ilə vətən uğrunu da döyüşdə fərqlənməyə görə Xocavəndin azad olmasına görə medalları ilə təltif edilib. Elnur Tofiq, Elmin İsfəndiyarov, Günel Habilqızı, ASTV Xəbər. Allah rəhmət eləsin, bugün bu oğulların sayəsində Qarabağ azaddır. İndi sizə Qarabağ atlarından danışacaq. Bugün Qarabağ atları Londonda keçiriləcək Windsor Kral Atçılıq Şousuna qatılır. Böyük Britaniya Kral ailəsinin üzvlərinin şərəfinə təşkil edilən şouda Odlar Yurdu adlı xüsusi proqram təqdim olunacaq. Mayın 15-nə dək davam edəcək tədbirdə Azərbaycan nümayəndələrinin 4 çıxışı nəzərdə tutulub. Proqramda Dövlət Sərhəd Xidmətinin 15 süvarisi tərəfindən Qarabağ atları üzərində möhtəşəm igidlik hərəkətləri nümayiş etdiriləcək. Sərhədçi ansamblı milli musiqimizin sədaları altında möhtəşəm rəqs kompozisiyası sərgiləyəcək. Qeyd eləyək ki, Birləşmiş Krallığın Kraliçası 2-ci Yelizavetanın şəxsən iştirakı ilə keçirilən bu şouda Azərbaycan 2012-ci ildən etibarən iştirak edir. Böyük tamaşaçı marağına səbəb olan kral atçılıq tədbirləri Britaniyanın və aparıcı dünya dövlətlərinin televiziya və mediaları tərəfindən geniş işıqlandırılacaq. Gəncədə isə Qafqaz İslam Ordusunun ilk şəhidlərinin xatirəsinə abidə qoyulacaq. Bugün abidənin təməl qoyma mərasimi keçirilib. Abidə 11 iyun 1918-ci ildə Nurpaşanın rəhbərliyi altında döyüşən Osmanlı əskərlərinin təxmini olaraq dəfn edildiyi məkanda Şah Abbas məscidinin yaxınlığında ucaldılacaq. Bununla bağlı sənəd imzalanıb. Daha sonra memorial kompleksin təməli atılıb.
bir ay gibi kısa bir sürede hava şartları el verirse buradaki abide tamamlanacak. Bu abide ile birlikte Türkiye-Azerbaycan kardeşliğinin bir numunesi ortaya çıkacak. Aynı zamanda bu zamana kadar unutulmuş, isimleri bilinmeyen bu 13 kahramanımızı da bu abideyi her gördüğümüzde yad edeceğiz. Onlar için inşallah dualar edeceğiz. Lənkəranda yaşayan az təminatlı ailələrin övladlarının təhsil xərcləri qarşılanacaq pilot layihə Ada Universitetinin təşəbbüsü ilə həyata keçirilir. Bu məqsədlə Lənkəran Mədəniyyət Mərkəzində həmin ailələr və onların övladları ilə görüş keçirilib. Onlara Ada Universiteti barədə ətraflı məlumat verilib, təhsil ocağının fəaliyyəti, tədris imkanlarına dair video çağ nümayiş olunub. Həmçinin şagirdlərin maraq, istək və hədəfləri öyrənilib. Layihənin əsas məqsədi isə qızların təhsilə cəlb edilməsi, bunun üçün onların universitet hazırlıqlarına dəstək olmaqdır. Uğurlu olarsa layihənin gələcəkdə daha da genişləndirilməsi nəzərdə tutulur. Lənkərandan az təminatlı ailələrdən ilkin olaraq 5 ailə seçmişik. Bu ailələrin qız evladlarının təhsilinə dəstək olmağı planlaşdırırıq. Təhsilə qədər hazırlıqlar, müəllimlər, kurslar və s. bugün görüş keçirəcəyik onlardan və artıq bundan sonra müəyyənləşdirəcəyik ki, işi hansı istiqamətdə aparmaq istəyirik. İnanırıq ki, bir ümidimiz var ki, öz hədəflərimizə çatmaqda Ada Universiteti bizə köməkliyə edəcək və biz də əlimizdən gələn edəcək ki, onların bizim üçün yaratdıqları imkanlardan istifadə edək. Bir qədər də təsərrüfat xəbərləri barədə məlumatları çatdıraq. Bu ilin barama mövsümü üçün kümçülərə hibrid ipək qurdu toxumlarının paylanılması artıq başa çatıb. Hava şəraiti ilə əlaqədar bu proses biraz yubansa da, mütəxəssislər kümçülərdə bundan narahat deyillər. Ötən illərdə olduğu kimi bu dəfə də yüksək məhsuldarlıq gözlənilir. Bu il həm də qiymətlər artıb. Bu barədə daha ətraflı əməkdaşımız Niqyar Davudovanın reportajı var. Bu il 40 rayondan olan kümçülərə əvəzsiz olaraq 11130 qutu ipək qurdu toxumu paylanıb. Toxumun inkubasiya prosesi Qax Damazlıq İpəkçili Stansiyası ilə yanaşı, Bərdə, Ağsu, Füzuli və Zaqatala rayonlarındakı baramı qurutma müəssisələrində aparılıb. Paylanma ərəfəsində isə bütün kümxanalar dezinfeksiya edilib, kümçülər təlimlərə cəlb olunub. Respublika üzrə İpək qurdu toxumlarının paylanması prosesi davam edir. Artıq biz həmin prosesin son mərhələsindəyik. Prosesin mərhələ şəkildə keçirilməsinin əsas səbəbi rayonların coğrafi şəraiti ilə bağlıdır və coğrafi şərait dəyərləndirərək bəzi rayonlara mövsümün əvvəlində, bəzilərə isə sonuna verilibdir. Bu, əsasən də hava şəraiti ilə bağlıdır. Artıq ilk məhsul verilmiş, ipək qurdu toxumu verilmiş rayonlarda apardığımız monitorla göstərir ki, artıq ipək qurdu ikinci yuxudan ayılıbdır. Heç bir xəstəlik müşahidə olunmur, heç bir ölüm halı yoxdur. Bugün Qax Damazlıq İpəkçili Stansiyasında hibrid ipək qurdu toxumlarının son partiyası kümçülərə paylanılıb. Sonuncu toxum alanlar isə dağlıq rayonların kümçüləri olub. 5 ildə də götürmüşəm, hər dəfədə də yüksək məhsulunu vermişəm. 30 qram qurd götürmüşəm, hər qramada 3 kilodan barama vermişəm. Məhsuldarlıq da pis olmayıbdır. Bu ildə 30 qram götürmüşəm. Yenə hər qrama qarşı 3 kilo məhsul verməyə hazıram. Son illərdə yenidən qurulan Qax Damazlıq İpəkçili Stansiyasında təkcə ipək qurdu toxumunun inkubasiyası aparılmır, həm də toxum istehsal edilir. Bu mövsüm kümçülərə paylanan 11130 qutu ipək qurdu toxumunun 10000 qutusu Çin Xalq Respublikasından gətirilib. Qalanı Qax Damazlıq İpəkçili Stansiyasında hazırlanıb. Bu il Qax Damazlıq İpəkçilik stansiyasında 1130 qutu tut ipək qurdu toxumu istehsal edilib və həmin istehsal edilən toxumun keyfiyyətini öyrənmək üçün bir qədər əvvəldən toxumun yemlənməsinə başlanılıb və hal-hazırda həmin barama qurdu artıq sarma dövründədir və alınan nəticələrə əsasən mütəxəssislərin bildirdiyinə görə bu il daha yaxşı və keyfiyyətli məhsul əldə ediləcək.
Mövsümün daha bir yeniliği qiymətlərlə bağlıdır. Ötən illə müqayisədə bu il kümçülər daha çox gəlir əldə edəcəklər. Tədarükçü şirkət yaş baramanın hər kilogramını kümçülərdən 5 manata təhvil alacaq, dövlət isə 6 manat subsidiya ödəyəcək. Nigar Davudova, Vüqar Mirzəyev, Nuray Mustafa, ASTV Xəbər. Sabah olan hava məlumatında isə bildirilir ki, bəzi rayonlarda şimşək çıxacaq, ara bir yağış yağacaq. Gündüz yağışın tədricən kəsiləcəyi ehtimal edilir. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturuna gəlincə, gecə 9-14 dərəcə isti, gündüz 19-24, dağlarda 2 dərəcə şaxtadan 3 dərəcədə isti, gündüz isə 7-12 dərəcə isti olacaq. Region xəbərlərini izlədiniz. Bugünə təqdim edəcəklərimiz bu qədər idi. Bir qədər sonra həmkarım Namiq Əliyevin təqdimatında iqtisadiyyat xəbərləri efirdə olacaq. İzləyin. Salamat qalın.